أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والتين والزيتون وطور سين وهذا البلد لقد خلقنا الانسان في احسن تقويم. بسم الله الرحمن الرحيم وَطُورِ سِينِينَ وَهَذَا الْبَلَدِ الْأَمِينَ لَقَدْ خَلَقُنَا الْإِنسَانَ فِي أحسن <applause> تقويم. <صفيق> ثم رددناه أسفل سافلين إلا الذين آمنوا. الصالحات ثم رددناه اسفل سافلين إلا الذين آمنوا وعملوا الصالحات فلهم أجر غير ممنون فما يكذبك بعد بالدين الله بأحكم الحاكمين صدق الله العلي العظيم اللهم صل على محمد وعلى وسلم وزد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار Allahumma salla ala Allah razı olsun ustadı nə qədər gözəl oxuduz. İnşallah bu arədəkəri özü istəşəfəətçi olsun. Amin baş. Və siz də bizlər məlimləmdəsiz şəfəətçi olasınız inşallah. Çox gözəl idi. Çox təşəkkür eləyirəm. Minnətdaram. Bu hissə sizin ustad, söz sizindir. Buyurun dinləyirik sizi. Əuzü billahi minəşşeytanərrəcim. Bismillahirrahmannirrahim. Rabbishrahli sadri və yessirli əmri. Behdel uqdatam min lisanī yafqahu qawlī. Qolmuş şeytanın şərindən Allaha sığınıram. Rəhman, Rəhim olan Allahın adıyla. Allahun salam və səlavatı olsun peyğəmbər və onun pak əhləbaytinə. Allahın lənəti olsun peyğəmbər və onun pak əhləbaytının düşmənlərinə. Allah bütün çevlə şəhidlərindən, ölkəmizin şəhidlərinə rəhmət eləsin. Allah yaxınlarına səbir versin. Allah əscarlarımızı düşmənin təhlükəsindən, hiyləsindən, qülləsindən amanda saxlasın. Allah bütün xəstələrə, o cümlədən qazilərimizə Allah şifa versin. Bizim bütün məclislərimizi, söhbətlərimizi, mərzəllərimizi Allah hamımızın qəbul eləsin. Allah hər birimizə Məşər Cəlbəla, Ərbəin və Həcc qismət eləsin. Amin inşallah. Amin inşallah. Çözücəlbəla barəsində e, danışmaq Axtığı çətir məsələdir, çünki orada mövzular müxtəlifdir. Baxırsan ki, hansı mövzu haqqında danışasan, çünki hər addımın özünün bir fəlsəfəsi var, hər sözün özünün bir izahı var. Əsrlər boyu bu haqqı danışılır. Deməli, burada bir xüsusi sirlər var. 14 əsrdir ki, bu sirlər hələ davam edir. Mən bir e, mövzu seçdim. E, təhrif mövzusu cəblada olanlara şişitmək və olmayanları demək barəsində. Ümumtə təhrif sözünün mənası bizim dillə desək, bizim dillə, yəni saxtalaşmaqlıq, dəyişməlik. Bu da şimdidir olsun kəlmə cəhətdən və hətta mümkün də olsun məna cəhətdən. Kəlməni azaltmaq, çoxaltmaq və hətta dərindəyişdirmək. Bu bir növ saxtalıqdır. Bir təhrif də var, kəmlər qalır yerində, kəlməyə dəymirlər, kəlmənin mənasını dəyişirlər. Eyni cümlədir. Mən bir kimi sax buracam. Həm e, rus çində bir e, misal var, o çoxdan eşitmişik böylərimizdən, həm də öz dilimizdə. Deməli, e, nakazat vergül qoyulur, ola bəsən mənim dilim uyğun olmasa rus dilinə nakazat, vergül, neziya Pamilovad. Sonra həm düzəlməni saxlayırlar. Nakazat sözündən sonra olan vergülü qoyurlar neziya kəlməsindən sonra. Nakazat neziya, vergül Pamilovad. Yəni nakazat necə Pamilovad. Gələk biz bunu danlayaq, məsələn, öldürək, falan. Ona rəhmət etmək olmaz ona. Sonrakı nakazat neziya. Yəni belə deyək E, öldürmək olmaz, qətletmək olmaz filan. Familavat, o gəl biz onu rəhm illəyək. Eyni sözdür, veriqün dəyişmərlə məna dəyişir. Və yaxud da deyirlər ki, oxu atan kimi vergül avam olma. Anlayırsan nə demək istədi bu? Bir də var ki, desən ki, oxu vergül qoyurlar bu sözdən sonra. Atan kimi avam olma ein sözü virəcürün dəyişməliyi ilə intonasiyanın dəyişməliyi ilə məradəşir. Sıf müharibəsində bilirsiniz İmam Əliyinin Muaviyə ilə müharibəsi olub və o müharibədə Əmmar Yasir şəhid olur. Peyğəmbər hədisi var ki, Əmmar Yasir azğın bir təifə öldürəcək, amma bütün sahabelər orada idilər. Deməli, deməli azğın gəlin yəni, Muaviyədir də. Axı peyğəmbər deyim azğın təifəni öldürəcək. Deməli Muaviə Nə haqqdır, səhvdir, haqq Əlidədir. Muavviə bu hərici dana bilməz. Deyə bilməz yox, səhv deyirsiniz. Çünki minlərlə səhabələr onu eşitmişlər peyğəmbərin mübarək ağzından. Bu cümləni başqa rəyə yazdı. Dedi: "Bəli var. Məndəmlə bu peyğəmbər deməyi, peyğəmbər deyib Əmmə Yasır ağzını taif öldürəcək." Bəli, o da Əli idi. Dillər necə Əli? Əli gətirməsəydi Əmmə Yasır muharibi Əmmə Yasır ölməyəcəydi. Bunu öz xeyrindən yazır. Orda biraz beləcə danışınca, e, müsəmmanlar muavən bu hiləsinə aldanır və hələ qarşı çıxılır. Quranda ayə var ki, öz əylləri ilə, bəzi insanlar öz əylləri ilə bir kitab yazırlar, onu Allahın adına çıxarırlar və deyirlər ki, bu Allahın kitabıdır. Bu da təbii ki, olmaz. Deməli, nələr olmaz? Xüsusən də Kəblə hadisəsində olanları şişirtmək olmaz. Olmayanları demək olmaz. Oçu kəblada olmayıb, onun deməyin mənası yoxdur. Və bizim boğumuza haqq gəlir, günah qazanlıq. Oçu olub olan demək lazımdır. Şirdərəçi yox. Mən bəzən e, məsavurum burada qeyd etmişəm. Ümumiyyətlə heç bir e, dini ədəbiyyatda İmam Həsənin övladı Qasimin kürəkənliyi barəsində mənbələrdə heç bir fakt yoxdur vəbizən bu günləri söhbətlərimizdə, məsələlərimizdə, hətta rovzamızda Qasimin evlənməsindən, to gecəsindən, turnəlin xınasından danışılır. İkinci məsələ hər gün Aşura, hər il Kəbələ Aşuradır ki, bilirsiniz, bu da hədis deyil. Ona oxşar hədislər ola bilər. İmam Həsənin pədisi var ki, ey qardaş, ey qalışım Hüseyn, sənin günün kimi bir gün yoxdur amma hər gün Aşura, hər il Cabil adlı bizim bir hədisimiz yoxdur. Bu düşmən tərəfindən təhdid ünvanında dilən bir cümlədir ki, yəni onlara yaşatdığımızı sizlərə həmişə yaşada bilərik. 3-cü məsələ qeyd edirlər ki, Əbbas əleyhissalam, yəni İmam Hüseynin qardaşı yalnız bir dəfə qardaşım Hüseynə qardaş deyib, o vaxta qədər qardaş deməyib, ağam, rəhbərim filan deyib. Yalnız can üstündə olanda, axır anında Hüseynə qardaş dedi. Amma bunun mənbəyi yoxdur. Əksinə, mənbələr sübut edir ki, hələ Qəblar günü, Tasuə günü, Ağşura günü o vaxta qədər də Əbbas əl-əstam qardaşım Hüseynin qardaş deyə müraciət edib dəfələrlə. Və yaxud da deyirlər ki, Adam peyğəmbərin tövbəsi olub Məhrəmləc ayında. Nuh peyğəmbərin cəmisi qorunub e, dağa Məhrəmləc ayında. Musa peyğəmbər üçün dəniz aralanıb Məhrəmləc ayında. Və yaxud da İbrahim peyğəmbər oddan xilas olub Məhrəmləc ayında. Və yaxud da Yunus peyğəmbər balığın qarnından xilas olub Məhrəmləc ayında. Bunların hamısı kökündən səhvdir. Yunus peyğəmbərin hadisəsi olub Zilqəda ayında. Am o biri peyğəmbərinə xasəs olub ziləhəddayındır. Bunları kim çıxardıb? Bəs yaxşı. İmmeyə çıxardıb arı mözdüdür və kim çıxarıb arı mözdüdür? Kimin çıxaranlar Məddənə şəhərinin nasibilləri və xavaricidir. Nasibillər İmam peyğəmbəri söyənlərdir, təhqirlə söyürlər. Xavaricilər isə ki, bunlar dindən çıxanlardır. Yəni bunlar dini Allah və peyğəmbərə qəbul etmirlər deyə, bunlar söyürlər, ular çox rahat deyə. Bunları ortaya çıxarıblar. Yaxşı, bulara bildik. Bu qondarma söhbətlər, qondarma hadisələr niyə ortaya çıxıb? Nə marağı var? Hər bir şeydə bildiyimiz kimi müəyyən maraqlar var. Bilirsiniz də, e, hər hansı bir ciddi hadisə baş verəndə, insanların bir növ hissiyatın toxunan hadisə olanda, insanların bir növ şəxsiyyətinə, onların inanclarına toxunan mənfi hadisələr ortaya çıxanda, o hadisəni unudsunlar deyə, o hadisə örtbas edilsin deyə Ondu olsun deyə başqa bir məsəl ortaya atılır. Ciddi meuz yaddan sıxılsın deyə başqa məsəl ortaya atılır. Hüseynin Aşurası ondu olsun deyə Adla ordə adamın tövbəsi İbrahim məsələsi, Musa, Yunus, Nuh və s. və zaman ötdükcə də bu günə qədər də müəyyən bir e, şübhələr deyək, e, nəzərlər deyək, nə bilim Övtanlar deyəşdildilər. Cəhd dilərlər ki, Hüseynim, yəni bu Aşura da, bu Cəbləydan çıxılsın deyə və bəzən ola dırnaq arası yaz saxlasın deyə artıq ortaya Aşura gününün orucunu. İkinci dedilər ki, Hüseynlə Əngəzin məsələsi olub qız üstündə. Quadirlər ki, Hüseyn vurulub yerdən hakimə görə gəlsin xilafət hakim olsun. Cah deyirlər ki, Hüseyn özün canını qəsd edib, intihardır deyir. Cah deyirlər ki, getməmiş Hüseyn vurışmağa ora, getmişin məsələ həll eləsə. Cah deyirlər ki, çıxmaq olmaz və xəlifəyə qarşı. Cah deyirlər ki, danışmın Cəbıladan. Hə, niyə danışmaya Cəbıladan? Özə qeyd edirlər ki, çünki müəyyən şəxslərin kimliyi ortaya çıxır. Yəni bəzi sahabelərin əslində kim olması ortaya çıxacaqdır ya Cəmatı danışmanı qoymurlar e, Kəbla'dan çünki danışmaqlığın nəticəsində kimlərinsə belə deyə əsl iç üzü çölə çıxacaq. Və ya oxta nə bilin mərsiyə olmaz, əza olmaz, matəm olmaz. Niyə Mamusun e, qətli etrildi Allahdan bir dənə bir möcüzə etməyin vasitəsindən düşmən qoşun məhv eləmədi? Və belə yüzlərlə, minlərlə bəlkə deyirəm ki, belə e, ortaya suallar, şübhələr atırlar. Məqsəd bir şeydir. Hədisən üssün örtbas edsinlər. Yaxşı neyərdə vəsitə etməyə çalışırlar? Niyə tahrif edirlər, saxtalaşdırırlar, niyə dəyişdirirlər? Tahrifin kökü nədir? Hərbişə şey maraq var da, tahrifin kökü nədir? Haqqı bilmək istəmirlər. Peyğəmbərin dövründə, peyğəmbərin sözü bunlarda təsir etməsindəyə qulaqlarına pamboq qoyara, ta peyğəmbər eşitməsində. Cəvlə günəm Hüseyn söhbət elir, onlara təbliğ edir düşmənin qoşunu, vurarlar laqıncıları Qalahanlara çıxır, səsçi sardata, Hüseynin səsi çatmasın qoşuna. Eşitməliyi ilə insanlar oyanmasın, çünki bu dindən çıxmış insan deyilmiş, peyğəmbər nəbəsi inmiş. Yəni haqq bulan boynuna, bəde məsuliyyət insan boynuna gəlməsindiyə sənin bilmək istəmir. Çünki bilir ki, dinləsə onun boynuna gələcək məsuliyyət, bu falan şey eləməlidir, haqq bu imiş, batil bu imiş. Ona görə də dinləmək istəmirlər. Yaxşı, kök ünvan, deyə maraq budur ki, haqq bu onlara gəlməsi məsul hiss etməsinlər. Yaxşı, bunun kökü nə vaxtdan başıb? Niyə ümumtə insanlar bu təhrifi qarşı, belə bir ümmətlə kəblə hadisəsindən qarşı, belə bir susqunluq deyə çox normal qəbul etdilər? Belə bir əqidə var, şübizdə yoxdur, başqa e, din mətdərində var zəbrin yərlə zəbədəki ideologiyada, yəni fatalizm, fatalizmə qədəsi. Bu nədir? Bizdə realın yasısı. Bu da Əməvi müsəlhasında ilk dəfə rəhbərliyə başlayan Muaviyənin oğlan bir taktikası idi. Cemaət bundan narazılıq eləndə, deyilir ki, belə deyək, Allah istəməsə idi, mən xəlifə ola bilməyəcədim. Allah istəyib ki, mən xəlifə olum. Mən bu gün burada varamsa, deməli bunu Allah istəyib, də. Niyə narazılıq eləyirsiniz ki, məndən? Cəmatləri hə doğrudan da baxsan ki, düz deyir. Yəni üzdə dərin düşüncəsi olmayan insanlar aldandılar. Və Muaviya bu yolla da öz yerinə qoydu, yerinə qoydu Yazidi. Və kimsə gerizə qarşı isyan edəndə, ona qarşı çıxanda deyirlər ki, axı nəyə çıxırsınız? Bu ki bizim alvan yazımızdır. Allah məsəhhə bilir ki, Muaviya olsun və sonra geriz də olsun. Ona görə də e, bəzi neçə min məşhur yaz Imam Hüseynə bəziləri qınadılar, ta bu günə qədər qınayanlar var ki, Hüseyn düz elənməz əsəfurla çıxıb hakimə qarşı çünki kim hakimiyyətdədsə, deməli Allahın təqdiri, Allahın bədi alın yazısı budur ki, o olmalıdır və ilahi xəlifə də gerziyd. O ordadırsa, deməli Allahın istəyi və razılığı budur. Təbii ki, buna hamısında bizim e, cavabımız var ki, həqiqətədir. Bu bir əqidədir, deməli ölçüllü e, müavidən ta e, haçanın örtbasınlar, örtbasdır etsinlər deyə onun yıxdılar alın yazsın boynu. Allahın da məni razılığı var ki, bu hadisə olur da. Və digər bir e, məsələ budur ki, bu günə qədər, yəni adam peyğəmbərin e, xəlifətən heyvanın yaranmasından bu günə qədər qadınlar barasına təhqiramiz sözlər deyirlər. A, guya qadın yarını adamın qabığısından, guya qadın pis məxluq olduğunuz, onun dərin başı mə lazımdır. Guya qadın kəsə bilməz heyvan başın, hesab bilməz dəblim, kəbim, dəblim qılabilməz vəhşət namazın, qılabilməz dəblim namazın və yoxda e, qadın onu ilə bilməz, bunu iləməz. Bu ki qadağalar va deyil amma pula heç bir dinin qanunu deyil. Qadınları təhqir etsinlər deyə deyili. Bunlar heç bir dinin qanunu deyil. Amma bir halda ki, din qadına dəyər verir. E, Allah şahamın qəsintiləsin. O Mərvə və Səfə dəğər arasından get-gəliş Hazırdan qalır qadına görnük dəyər vermək üçündür bu. Və sar misallar çoxdur. Burdan da burada, vaxt yetməsidir. Mən hamsını demirəm. Və yaxud da ə qadın belə də təhqiramız yəni ifadələrdilər. Hə qadın peyğəmbər olmaz niyə? Çünki qadın elədir. Belə də təhqiramız ifadələr cavab aldı ilə deyirlər. Əslində bu heç bir cavab deyil, təhqirün varında qadına deyilən sözlərdir. Və niyə mən bu cümlələri dedim? Qadın mə olsun, mən şAllah bu deyim, bitirəm. E, bir növ həm çayevların, şəhidlərin alçacında mətəyyə maməsinin bu hərəkətinin üstə xərf çəkməsində və üstəlik orada olan qadınlar da alçaçsınlar deyə başqa vaxtı ifada deyillər. Bir halda ki, orada kəblə şahid olan qadın olub ümumi vəhə. Və kəblə gələn qadınlar da olublar. Əsir olanlar da olub, yarı yolda qovşanlar da olublar. Hadisədən sonra yerdə qaşı çıxanlar da olublar. Amma bunları e, baxsan ki, demək istəmirlər deyək və ya deyənlərin də bir növ ə üzərinə böhtan təltilər ki təki sən bu söz demə. Niyə qadınlar tərəflisən? Dirilik tərəfdir çub. Hərəkəti deyirik. Və yaxud da orada bəzi gərillər belə bir ortaya şübhə atdılar ki Bu on təbəş bizim üstünlüq qaraşdığımız eləmirlər, digələrlə buuşa əl atırlar ki, həcə orada Cəvlada e, İmam Hüseynin, İmam Həsənin övladlarından, əl-əliləsinəbərlərindən var idi adıyla Əbūbəkr idi, biri Ömər idi, Osman idi hər şeyələrim. Burların düşmənçisi var idi. Ondan danışmırlar mənbərlərdə, ondan ağlamırlar rozalarda. Bir halda ki, biz demiri o adda orada adam olmayıb. Onunla barəsində əlimizdə yetərən qədər məlumat yoxdur. Qasım barəsində bir cəm bir iki cümlə birlik. O da danışır, o da ağlayırıq. Abbasın 4 qaraş idilər. Cəfər, Osman, Abdullah, Abbas barəsində məlumatımız var deyib bağlayırıq. Amma Cəfər haqqında məlumatımız yoxdur. Osman olsun, Abdullah olsun. Acə orda Osman, Əbu Bəkr, Ömər adı ora yazılarsa, bəs niyə o Abdullahdır, Cəfərdir, Qasımdır? Ələşkərin özü haqqında biz nə qədər məlumatımız? Çox az. Yəni məlumatımız olmadığı üçün deyə bilmirik. Olmadığı halda biz nəyə deyək? O olsa təbii ki biz bunu deyərik. Təbii ki bunu orta şübhə kimi atarlar. Atanlar tam başqa əqidəli insanlardır. Nə biz məsulunda başlar. Onlar deyillər. Yəni əsas e, mənim mövzum e, bu idi. Qısa da olsa mən istəmirəm ki, şuna çıxdım. Dəyərli ustada və əziz e, izləyicilər, tələbələr, qonaqlar, təşəkkürlər. Bir də bir şey dilək, belə məsəl verirəm, bir növ əlçiyana öz mərkəklən. Məsələn, mən müəyyən şeir danışıram və müəyyən şeiri oza kimi oxuyuram, e, mərsiyə kimi deyirəm, nəvli bir şeirə kimi deyirəm. İmam Hüseyn gələ məndən soruşa ki, "Sən Allah, bunu mən deməşəm, müəllim." Yəni belə bir şey orada olmuyor, baxı, sən niyə bu deyirsən? Yəni mənim e, əsas şoarım, hədəfim, istəyim budur ki, iç mənə qarşı nələk çubub onu deyəcək olmayanın deməyənk və olanı şişitməyənk. Çünki hamımız məsuliyyət daşıyırıq. Biz bunu olmayan desək və ya olanı şişirtsək, yetərincə dərəcə müəyyən qüvvələrdən bizlərə haqlı olaraq şübhələr və suallar eləcəklər. Allah elimizi atıq eləsin, Allah imanımızı kamilləsin. Allahdan istəram ki, hamımızı, bütün müsəlmanları, əhl-i beyti dilində və əməlində sevən şəxslərə Əlməttə peyğəmbər valide peyğəmbərin səfrəsində oturmaq qismət eləsin. Allah hamımıza məsuliyyətimizin ziratın və şəfaətinin qismət eləsin. Amin.